Kupçalı 2 otaqlı evimiz satışda. Rahatlıq zəhətinə maşın daxil olan bir evdir. Ümumi fon görünüşünü göstərirəm. Evdə qalacaq əşyalar kombi və mətbəx mebeli olacaq. Yerdən 4 daş kürsüdə, altı da, üstü də beton, monolit, kəmər. Evimizin dörd bir tərəfi də qoşa daşla tikilib. Aynanın böyründən göstərirəm. Çox səliqəli evdir. Az bir vaxtda evdə yaşayış olub. Yerləşmə yeri Masazır qəsəbəsində. AZ City-nin arxasıdır. Masazır dairəsinə lap yaxın bir məsafə. Qiymət nəzərdə tutulub mətbəx mebeli və kombi qalmaq şərti ilə 42.500 manat. Tam əşyalı istəyərsinizsə 46 minə bu ev sahibi ola bilərsiniz. Əlavə məlumat üçün linkdə nömrəmi qeyd edirəm. Zənglərinizi gözləyirəm. Sağ olun.